Salam əziz izləyicilərimiz, sizləri xoş gördük. Bugün mən sizə möhtəşəm bir məhsul haqqında danışmaq istəyirəm. It is Clear seriyasından, Faberlic'in It is Clear seriyasından. It is Clear seriyasından üst tonal kremi, aloeli üst tonal kremi. Ekranda siz bunun tam şəklini görəcəksiniz, artikel kodunu da görəcəksiniz. Selfie formasında çəkdiyim üçün üz yazıları tərsinə düşür, amma sizə ekranda bunu tam olaraq göstərəcəm. Hal-hazırda görürsünüz və bu cür qablaşdırmadadır. Şişə qabdadır, bu formada da açılıb istifadə edə bilərsiniz və yaxud başlığında olan qapağını götürürük və basma şəklində də istifadə edə bilərsiniz. Gördüyünüz bu formada düşdü və üz nahiyənizdə müəyyən hissələrə barmaqlarınızla çəkirik. Üzünüzdə müəyyən hissələrə çəkdikdən sonra ya əlinizlə bu cürə öndən arxaya yayırsınız, yuxarıdan aşağı. Və yaxud da tonal krem üçün nəzərdə tutulan şotku vasitəsilə öndən yuxarıdan aşağı yayırsınız. Öndən kənara, yuxarıdan aşağıya doğru. Sanki həm də masaj yaxşıca yaydıqdan sonra əgər düşünsəz ki, göz altınızda qaralar var və yaxud şikin, onları göz altı üçün nəzərdə tutulmuş makyajla örtürsünüz və əgər bunu istəyirsinizsə, o sizin seçiminizdir və sinə və kənə altı üçün də istəyirsinizsə eyni ilə çəkir, kənəni aşağıdan yuxarı, sinəni isə öndən kənara. Tonal kremi vurduqdan sonra əlavə makyajlarınızı edə bilərsiniz. O sizin öz seçiminizdir. Amma makyaj etdikdən sonra əgər düşünsəz ki, sizin üzünüzdə makyaj tonal krem azdır, daha istəyirsiniz örtsün. İkinci dəfə üzünüzdə eyni prosesi çəkə bilərsiniz. Əlbəttə ki, bu sizin seçiminizdən asılıdır. Amma daha yüngül, daha rahat tonal krem istəyirsinizsə, It is Clear seriyasından çox mükəmməl aloeli, bəli, həm də müalicəvi bir məhsuldur. Artıq mən bunu təxmini bir 10 gündür istifadə edirəm, özümü çox rahat hiss edirəm. Həm dərimi müalicə edir, həm də dərimdə olan qüsurları örtür. İlk olaraq sizinlə birlikdə bu məhsulu mən göstərərək görməyinizi istədim. Sonra isə bu məhsul haqqında sizə ətraflı danışmaq istəyirəm, məhsulun nə qədər faydaları var. Bəli, aloeli üz üçün nəmləndirici tint sərdab. Məndə olan 65-70 fil sümüyü adlanan rəngidir. İki rəngi var. İkinci rəng 65-71 olan təbii bej adlanan rəngdir. İki rəngi var. Bir daha qeyd edirəm. It is Clear seriyasından olan dərin... Bəli, It is Clear seriyasından olan bu məhsul dərimizin sevdiyi bir məhsuldur. Qayğı formulasını daşıyır. Təbii maddələr var daxilində. İncə teksturalara malikdir. Bu, sadəcə olaraq makyaj vasitəsi deyil. Makyaj vasitəsi ilə də daha üstün bir məhsuldur. Aloe ilə üz nəmləndirici tint serum tonu bərabərləşdirir və gün ərzində ona qulluq edərək dərini dərindən nəmləndirir. 96% təbii maddələr var. Təbii və bərabər ton yaradır. Serumun yüngül teksturası dərhal dəriyə qarışır. Üzdə qalıqlar, qıntılar yaratmır. Rahat məxmər örtük üzdə görünməz qalır. İndi hal-hazırda mən də özümdə eyni hiss edirəm. Siz də düşünürəm, hiss edirsiniz. Həssas dəri üçün məhz mənim də dərim çox həssasdır və mənim dərim kimi həssas dərilər üçün çox uyğundur. Dermatoloji cəhətdən sınaqdan keçirilmişdir. Qeyri-kemodigin adlanır.
İçərisində olan aloe suyu qurumuş dərini, dərin nəmləndirilməsi üçün güclü təbii komponentdir. Ona görə də çox da qatı deyil, duru bir formadadır. Bitki peptidləri quruluğun və rahatlığın. Asiya Gentella ekstrantı həssas dərini bərpa edir. Bəli, daxilində olan Asiya Gentella ekstrantı həssas dərini bərpa edir, tonlayır və nəmləndirir. Axça ekstrantı iltihabı aradan qaldırır və hüceyrə regenerasiyasını stimullaşdırır. Həssaslığını göstərmək istəyirəm. Daxilində olan E vitamini güclü antioksidan təsir göstərir, erkən qocalmanı qarşısını alır. Daha nə istəyirik? Bu qədər içərisində maddələr var. Bəli, məhz bu təbii maddələr sayəsində də bizim üzümüz çox rahat olur, hamar olur, yaxşı örtür və qayğısına qalır, qocalmanın da qarşısını alır. Çox yumşaqdır. Keçisi 33 millidir, daxil keçisi isə 30 millidir. Necə istifadə edək ki? Göstərdiyim kimi üz barmaqlarla üzə çəkirik və yüngül yayırıq. Və əlbəttə ki, təmizləriyə çəkirik və yaxud da fırçayla qeyd etdiyimiz kimi yayırıq. Və üzə gördüyünüz kimi çox gözəl oturur. Sevməmək mümkün deyil. Və siz məhz bu məhsulu əldə etmək istəyirsinizsə, aloe ilə üz üçün nəmləndirici tint sərdab tonunu əldə etmək istəyirsinizsə, ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayın, WhatsApp-a yazın və əldə edin. Bəyənəcəksiniz. Və eləcə də eyni ilə bu və bu kimi çoxlu məhsulları əldə etmək istəyirsinizsə, 20-26% endirimlə əldə etmək istəyirsinizsə və bizim komandaya qoşulub qazanmaq istəyirsinizsə, mənə yazın.